Salam değerli izleyiciler. Dimin 20 sınav kitabçasından 2-ci qruplar üçün olan 7-ci sınavın testlərinin izahını verəcəm. Mövzular ümumi tarixdən qədim dövrdür. Başlayaq birinci sualın izahından. Sxemi tamamlayın. Tiber Qraxın təklif etdiyi torpaq qanunu. Tiber Qrax eradan əvvəl 133-cü ildə Qədim Roma Respublikasında xalq tribunu seçilmişdi və xalq tribunları orada plebeylərin hüquqlarının müdafiəçiləri sayılırdı. Varlı Romalıların istifadə etdiyi torpaqların ölçüsünə məhdudiyyət qoyulması. Digərlərini tamamlayaq. Daxmalı qullara əkinə yararlı torpaq sahələrinin paylanması. Bu hadisə artıq Roma İmperiyası dövründə 2-3-cü əsrlərdə daxmalı, yəni Respublika dövründə olmayıbdır. Yoxsullara paylanmış torpaqların həmişəlik onların ixtiyarında saxlanılması doğrudur. Boş qalmış torpaqların kolonlara icarəyə verilməsi. Bu kolonlarla daxmalı qullar eyni dövrə aiddir. Yoxsullara paylanmış torpaqların satılıb alınmasının qanunla qadağan edilməsi doğrudur. Orduda qulluq edən muzlu döyüşçülərə əlavə torpaq sahələrinin verilməsi xeyr. Bu 2-4 olacaq yerlənir. Uyğunluğu müəyyən edin. Qədim Çin, qədim Hindistan. Makedoniya hökmdarı İskəndərin hərbi yürüşünə məruz qalması Hindistan qalıbdır. Eradan əvvəl 327-ci ildə yürüş edibdir. 326-cı ildə Qidasp döyüşü baş vermişdi. Eradan əvvəl 6-cı, 5-ci əsrlərdə Konfutsi təliminin yayılmağa başlanması bu Çinə aid olacaq. Konfutsi təlimi. İlk dəfə sıfır rəqəmini tətbiq edibdir hindlilər. Eradan əvvəl 4-cü minillikdə təkərin ixtira edilməsi təkər şümerlərə aid heç birinə getmir. İlk dəfə tunc alətlər də həmin dövrdə şümerlərə aiddir. 1-ə B, 2-ə A, C. Cavab A bəndə olacaq. Döyüşlərin xronoloji ardıcıllığını müəyyən edin. Pinçen sazişi. Pinçen eradan əvvəl 200. Qranik eradan əvvəl 334. Marafon eradan əvvəl 590. Karla döyüşü eradan əvvəl 53. Fraspa eradan əvvəl 36. Bəzən uşaqlar səhvlik edir bu şəkildə eradan əvvəl bizim erada düzülüşünü qarışdırırlar. Bu uşaqlar üçün deyə bilərəm ki, bir zaman oxu çəkib bura bir başlanğıc eradan əvvəl qoya bilər, eramız qoya bilərik. Bizim era. Bu tərəf bizim eradır. Bu tərəfdə eradan əvvəldir. Bunları bir-bir düzə bilərik. 200, 334, 590, 53, 36. Ən qədim olan olacaq 590. Sonra gələcək 334. Sonra gələcək 200. Sonra 53, 36. Beləcə, bu şəkildə biz qədim dövrdən bizim dövrə qədər gələcəyə doğru ardıcıllıqla düzmüş oluruq. Bizim eraya sıfıra yaxınlaşır. Eradan əvvəl daha qədimə doğru getdikcə isə illərin sayı çoxalır. Deməli, ardıcıllıq olacaq 3, 2, 1, 4, 5. 3, 2, 1, 4, 5. Baxaq, cavab B bəndi. 4-cü sual. Qədim Misirdə Firon 1-ci Tutmosun hakimiyyəti dövrü üçün xarakterikdir. Cənubda Nubiyanın tabe edilməsi daxildir. Dövlətin cənub sərhədlərinin Fərat çayına. Fərat çayına qədər çatırdı, ancaq cənub yox, bu şimal sərhədləri olmalıydı, ona görə səhv oldu. Fələstin və Suriyanın işğal edilməsi aiddir. İlk dəfə bütün Misir ərazisinin vahid dövlət tərkibində birləşdirilməsi xeyr. İlk dəfə onun dövrü deyildi. Het tayfalarının məğlub edilməsi, bu da 2-ci Ramzesə aiddir. Cavab 1, 3 D bəndi olacaq. Qədim Misirdə Fironun ən yaxın köməkçisi asan sualdır, Çati idi, ali məmur. Qədim Romanın eradan əvvəl 5-ci əsr tarixinə aiddir. Karfagen dövləti ilə müharibədə qalib gəlməsi. Karfagenlə müharibə 264-146-cı illərdə olubdur. 5-ci əsrə düşmür eradan əvvəl.
İlk yazılı qanunlar toplusunun qəbul edilməsi. Bəli, 12 lövhə qanunları götürə bilərik. Gəlin Romaya. Bütün Roma vətəndaşlarının qanun qarşısında bərabərlik hüququ qazanması. Bu patrisilərlə plebeylərin apardığı mübarizə eradan əvvəl düşəcək. Bərabərlik hüququ da verilir eradan əvvəl. 3-cü əsr olacaq. Ona görə bu da aid olmayacaq. Respublika idarə üsulunun mövcud olması 509-6-cı əsrdən başlayır. 1-ci əsrə 27-ci ilə qədər davam edibdir. Senatın xarici və daxili siyasətə nəzarət etməsi, bu da doğru olacaq. Cavab 2, 4, 5 C bəndi. İskəndər bu döyüşdə ilk dəfə sərkərdəlik məharətini nümayiş etdirmişdi. Əksər Yunan şəhər dövlətlərinin azadlığına son qoymuşdu. Göstərilənlərin aid olduğu döyüş eradan əvvəl 338-ci ildə Xeroneia döyüşü olacaq. Hadisə və nəticə əlaqələrinin doğru göstərildiyi bəndi müəyyən edin. Mark Trayanın yürüşləri, Parfiyanın fəthinin başa çatdırılması. Parfiyanın fəthini başa çatdıra bilmir. Baş vermiş üsyanlara görə Mark Trayan geri qayıtmışdı. Pun müharibələri Yunanistanın Romanın əyalətinə çevrilməsi. Yunanistan yox, Karfagen olmalı idi. Səhvdir. Spartak üsyanının yatırılması, Romada hakimiyyət uğrunda mübarizənin güclənməsi. Bəli, Pompey və Kras birlikdə yatırmışdı bu Spartak üsyanını. Daha sonra Sezar da qoşularaq hakimiyyət uğrunda mübarizə kəskinləşir. Oktavianın qoşunlarının İskəndəriyyəni tutması, Misirin Romanın əyalətinə çevrilməsi. Eradan əvvəl 36-da, bu da doğru olacaq. Daha doğrusu 31-də Aksi döyüşü olur, 30-cu ildə də Misir Romanın əyalətinə çevrilir. Cavab 3, 4 C bəndi olur. Eradan əvvəl 2-ci minillikdə baş vermiş hadisələri müəyyən edin. Böyük İpək yolunun salınması 2-ci minillik yox, 2-ci əsrdir. Eradan əvvəl. 2-ci əsrdə düşəcək 1-ci minilliyə, ona görə aid deyil. Yunanistanın cənubunda Makedoniya, Mikenada yeni sivilizasiyanın yaranması 2-ci minillikdə bəli aid düşür. Qədim Misirdə ilk yazının meydana gəlməsi eradan əvvəl bu 4-cü minillikdir. Ona görə aid deyil. Krit padşahlığın süqut etməsi eradan əvvəl 2-ci minilliyin ortalarında yaxınlıqda vulkan püskürməsi nəticəsində mədəniyyət dağılmışdı. Maurya sülaləsinin bütün Hindistanı vahid dövlətdə birləşdirməsi. Eradan əvvəl 3-cü əsr deyirik. O da aid olur 1-ci minilliyə. Köçəri Arı tayfalarının Hindistana gəlmələri 2-ci minillikdə eradan əvvəl doğrudur, gəlmişdir. 2, 4, 6 cavab C olacaq. Uyğunluq pozulmuşdur. Qədim Çində Xan sülaləsinin hakimiyyətinə son qoyulmuşdur. Qırmızı qaşlılar yox, sarı-sarıqlılar üsyanı olmalı idi. Qədim Hindistanı ilk dəfə vahid dövlətdə birləşdirmişdi. Padşah Ashoka doğrudur. Krit dövləti süquta uğradılmışdı. Doğru Yunan tayfalarını bayaq qeyd etdim. Vulkan püskürməsi idi. Doğru deyildi. Dorilər Mikena mədəniyyətinə son qoyublar. Çində tarixi qeydlər əsərinin müəllifi olmuşdu. Smartisyan doğrudur. Böyük İpək yolunun əsası qoyulmuşdu. Sin sülaləsinin hakimiyyəti dövründə. Sin sülaləsinin hakimiyyəti dövründə İpək yolu yox, İpək yolu Xan sülaləsinin hakimiyyəti dövründə olmuşdur. Deməli, pozulmuşdur deyir bizdən. Biz doğru olanları seçdik, pozulanlar isə 1, 3, 5'dir. Cavab A bəndi olacaq. Keçirik növbəti suala. Sxemdə verilmiş hadisələrin aid olduğu dövlət və əsri müəyyən edin. Bütün vətəndaşları qanun qarşısında bərabərlik hüququ əldə etdi. Bütün İtaliyanın işğalını başa çatdırdı. Bu Roma olacaq. Roma Respublikası. Aralıq dənizin qərbinə nəzarət etmək üçün Karfagen dövləti ilə mübarizə başlandı. Eradan əvvəl 3-cü əsrdə Roma Respublikasına aid olacaq. Bu da cavab B bəndi. Karfageni məğlub edir 146-cı ildə. Amma müharibə başlamışdı 264-də eradan əvvəl. O da 3-cü əsrə düşür.
265-də də plebeylərə vətəndaşlıq, bərabər vətəndaşlar kimi, bütün vətəndaşlar kimi bərabər hüquqlar vermişdir. Uyğunluğu müəyyən edin. Qədim Misir dövlətinin hökmdarları 3-cü Tutmos, 2-ci Ramzes. İlk piramidanın inşa edilməsi Coserdən başlayır. İlk pilləli piramida. Şimalda Nubiya şimalda deyildi, cənubda idi. Suriya, Fələstin və Finikiyanın ələ keçirilməsi 1-ci Tutmosa, 3-cü Tutmosa aid. Dövlətin şimal sərhədlərinin ilk dəfə Fərat çayına qədər uzanması. İlk dəfə 1-ci Tutmosun vaxtında olubdur bu. Kadeş müqaviləsinin imzalanması doğrudur. Eradan əvvəl 13-cü əsrdə. Anadoludakı Het dövlətinin məğlub edilməsi. Birinci döyüşdə məğlub olur, ikinci döyüşdə isə qalib gəlir və Kadeş müqaviləsi də Hetlərlə imzalanmışdır. Doğrudur. 1-ci, 2-yə, 1-ci cavab E bəndi olacaq. Teoman Tanhudan fərqli olaraq Mete Tanhunun hakimiyyəti dövründə Ötkən şəhəri dövlətin paytaxtına elə Teomanın vaxtında çevrilmişdi. Çini idarə edən Xan sülaləsi ilə sülh müqaviləsi imzalandı. Mete Tanhun dövründə bəli. Bu Xan sülaləsi dövründə eradan əvvəl 200-cü ildə Pensiya müqaviləsi imzalanmışdı. Çin üzərinə uğurlu hərbi yürüşlər təşkil edildi. Hər ikisinin dövrünə aiddir. Monqol və Tibet tayfaları tabe edildi. Bu da Meteyə aid olacaq. Çinin cənub əraziləri, cənub yox, şimal olmalı idi, şimal əraziləri. 2-4 cavab D bəndi. Sparta şəhəri dövlətinə aid fikirləri müəyyən edin. Egey dənizi sahillərində yeni koloniyaların salınması. Spartalılar koloniyalar salmırlar. Onlar yeni ərazilər, qonşuluğundakı əraziləri işğal etməklə məşğul idilər. Əhəməni dövlətinə qarşı mübarizə aparılması. Bəli. Digər Yunan şəhərləri ilə birləşərək mübarizə aparmışdılar. Elə Termopil döyüşü Spartalılarla Əhəmənilər arasında baş vermişdi. Eradan əvvəl 480-ci ildə. Eradan əvvəl 7-ci əsrdə tiranlıq adlanan idarə üsulunun devrilməsi. Tiranlıq Afinada yaranmışdı. Eradan əvvəl 6-cı əsrdə. İdarə üsulunun iki hökmdarın başçılıq etdiyi oliqarxiyaya əsaslanması doğrudur. Ordunun falanq adlandırılması barmaq deməkdir, doğrudur. Barmaq şəklində, əl barmaqları şəklində düzülürlər. 2, 4, 5 Y bəndi. Qədim Çində Xan sülaləsinin hakimiyyəti dövrü üçün xarakterikdir. Xan sülaləsinin hakimiyyəti eradan əvvəl 206 bizim eranın 3-cü əsrin əvvəllərində qədər davam etmişdir. Koreyanın işğal edilməsi doğrudur. Konfutsi təliminin ilk dəfə səhvdir. İlk dəfə olmasaydı doğrulardı. Yayılırdı. Konfutsi təlimini dəstəkləyirdi xan imperatorları, ancaq ilk dəfə deyildi. Çin əhalisinin vahid xalqa çevrilməsi doğrudur. Çin əhalisi özünü xan adlandırır. Mehdi Xaqanla sülh müqaviləsinin imzalanması. Pinçin bayaq qeyd etdik. Mehdi Xaqanla imzalanıbdır. Dəmir emalı eradan əvvəl 6-cı əsrdə başlayır, 6-cı, 5-ci əsrlər. Deməli, 1, 3, 4 cavab B olacaq. Uyğunluq pozulmuşdur. Eradan əvvəl 24-cü yüzillikdə yaranmışdır Akkad dövləti. Bu, burada pozulmayıbdır. Doğrudur. Çində Konfutsi təlimi yayılmağa başlanmışdı. Eradan əvvəl 6-cı, 5-ci əsrlərdə. Burada da doğrudur. Hindistanda Buddizmin əsas himayədarı və təbliğçisi olmuşdur Padşah Ashoka. Bu da doğrudur. Akkad imperiyası süqut etmişdir Kutilərin yürüşləri nəticəsində. Bu da doğrudur. Eradan əvvəl 22-ci əsrdə. Çində Sin sülaləsi devrilmişdir Sarısarqılar üsyanının nəticəsində. Sin sülaləsi yox, Xan sülaləsi olmalı idi burada. Xan olsaydı doğru olardı. Sarısarqılar üsyanında eradan əvvəl 184. Bu üsyanın nəticəsində Xan sülaləsi zəifləyir və
3-cü əsrin əvvəllərində də devrilir. Burada uyğunluq pozulub, cavab Y. Uyğunluğu müəyyən edin. Afina şəhər dövləti eradan əvvəl 6-cı əsr, eradan əvvəl 5-ci əsr. Drakon qanunlarının qəbul edilməsi, Drakon qanunları eradan əvvəl 621 olmalı, düşür 7-ci əsrə. Üsyan nəticəsində tiranlığa son qoyulması, bəli, eradan əvvəl 6-cı əsrin sonlarında tiranlığa son qoyulur. Üsyan nəticəsində ordu və donanmaya rəhbərlik edən strategilərin seçilməyə başlanması, bu da doğrudur, eradan əvvəl 6-cı əsrdə. Solonun islahatlar keçirməsi eradan əvvəl 594 6-cı əsrə düşəcək. Müstəqilliyini itirərək Makedoniya dövlətinin tərkibinə daxil olması. Müstəqilliyini itirərək Makedoniya dövləti. Bu eradan əvvəl 4-cü əsr olacaq. 338 Xeroniya döyüşü. Eradan əvvəl bu 4-cü əsrdə. Ona görə də götürmürük. Sparta ilə müharibədə məğlub olması. Bu 431-404-cü illərdir. Eradan əvvəl 431-404. Afina-Sparta müharibəsi olacaq. C aid olacaq. 1-ə BC, 2-yə C. Eyler-Venn diaqramı qədim Çində hakimiyyətdə olmuş sülalələr Sin, Xan. Eradan əvvəl 3-cü əsrin ikinci yarısında hakimiyyətə gəlməsi. Deməli, Sin sülaləsi eradan əvvəl 221, Xan sülaləsi eradan əvvəl 206-da. Hər ikisi də eradan əvvəl 3-cü əsrin ikinci yarısına düşür. Ona görə də 3-ə götürəcəyik. Bütün ölkə üçün ilk dəfə olaraq vahid ölçü çəki pul sisteminin tətbiq edilməsi. Bu Sin sülaləsinin hakimiyyəti dövrüdür. Sin Şoxandinin islahatıdır. Hunlara qarşı mübarizə aparılması. Hər ikisi də bunlarla mübarizə aparıbdır. Teoman Tanhu Sin sülaləsi ilə, Mete Tanhu da Xan sülaləsi ilə mübarizə aparıbdır. Bu da ortaq olacaq. Ölkənin ilk dəfə vahid halda birləşdirilməsi Sinə aiddir, Sin Şoxandiyə. İlk dəfə dediyinə görə Vyetnamın bəzi vilayətlərinin və Koreyanın işğal edilməsi də Xan sülaləsinə aid olacaq. 1-ə BD, 2-yə Y, 3-ə AC, D bəndi. Neçənci yüzilliyə aid hadisə verilməmişdir. Afinada azad əhalinin yoxsul təbəqəsinə vətəndaşlıq hüququnun verilməsi. Azad əhalinin yoxsul təbəqəsi vətəndaşlıq hüququ alır 594 eradan əvvəl. O da düşür eradan əvvəl 6-cı əsr Solon islahatları ilə. Roma şəhərinin əsasının qoyulması eradan əvvəl 753 olacaq, eradan əvvəl 8-ci əsr. Marafon döyüşü 490-dır eradan əvvəl, o da olacaq 5-ci əsr, eradan əvvəl 5-ci əsr. Deməli 5, 6, 8 dedik. Keçək o birisilərə. 5, 6, 8. Makedoniyalı İskəndərin 5, 6, 8-i çıxaq. 6-nı çıxdıq, 5-i çıxdıq, 8-i çıxdıq. Makedoniyalı İskəndərin Əhəmənilər imperiyası üzərinə yürüş etməsi. Bu da eradan əvvəl 334-də başlayır, 4-cü əsr olacaq. Əvvəl 334-də başlayır, 4-cü əsr eradan əvvəl. Bunu da çıxdıq. Cavab olacaq Y, 2-ci əsrə aid məlumat verilməyib. Hadisə nəticə əlaqələrinin uyğunluğunu müəyyən edin. Kadeş sülh müqaviləsi Şimali Suriyanın Hetlərdə qalması. Uyğunluq deyil, bəli, burada uyğundur. Makedoniyalı İskəndərin şərqə yürüşü Midiya dövlətinin süquta uğradılması. Midiya yox, Əhəməni olmalı idi. Səhvdir. Teoman Tanhu'nun hərbi yürüşləri Monqol və Tibet tayfalarının Hunlara tabi edilməsi. Teoman yox, Mete Tanhu olmalı idi. Akkadlıların başçısı Sargonun Mesopotamiyanın şimal və cənubuna nəzarəti ələ keçirməsi. Dünya tarixində ilk imperiyanın yaranması. Bəli, bununla da Akkad imperiyası yaranmışdı. Eradan əvvəl 24-cü əsrdə. 1-4 cavab olacaq Y bəndi.
Eradan əvvəl 146-cı ildə Romanın əyalətinə çevrilən əraziləri xəritədə müəyyən edin. 146-cı ildə Pun müharibəsi başa çatır, Karfagen tutulur. Karfagen bu ərazidir. İndiki Afrikanın şimalında Tunis ölkəsinin ərazisinə düşür. Və həmin ildə 146-cı ildə həmçinin Yunanistan da bu ərazidir. Yunanistanı işğal etmişdi Roma Respublikası. 1, 4 cavab olacaq B bəndi. Şərqi Roma İmperiyasının tarixinə aid olan hadisələri müəyyən edin. Buna biz Bizans da deyirik, ən çox Bizans istifadə edirik. 395-ci ildə yaranmışdır. Vahid dövlətin parçalanması nəticəsində yaranması, Roma İmperiyasının parçalanması nəticəsində yaranmışdır. Şərqi Roma, Bizans və Qərbi Roma. Balkan yarımadası Misir və Romanın Asiyadakı torpaqlarını əhatə etməsi. Elə bu xəritəyə əsasən deyə bilərik ki, bax belə xətt çəkirik. Şərqi Balkan yarımadası, Anadolu, Asiya torpaqları, sonra bu tərəfdə də Suriya, Fələstin, Misir qalmışdır harda? Bizansın ərazisində. Deməli, bu da aiddir. Bunlarla mübarizə aparılması, bəli, Qərbi Hun dövləti Attila ilə müharibələr olmuşdu və onlarla asılı vəziyyətə düşmüşdü. 1, 2, 3. German tayfaları tərəfindən süquta uğradılması bu Qərbi Roma İmperiyasına aid olacaq. Dizrav döyüşündə Sasani Alban qüvvələri ilə mübarizə aparılması. Dizrav döyüşü olubdu 371, bu da düşəcək. Roma İmperiyası dövrü, Roma İmperiyası, Bizans isə 395-də parçalanma nəticəsində yaranmışdır. Doğru cavab olacaq 1, 2, 3. Qədim Hindistan mədəniyyətinə aid olanları müəyyən edin. Eradan əvvəl 2-ci minillikdə heroqlif yazının meydana gəlməsi, heroqlif Hindistanda olmayıb. Mahabharata dastanının yaranması doğrudur. Heroqlif 3 dövlət, Misir, Manna və Çində mövcud olmuşdur. Daşdan yonulmuş 4 aslan heykəli Maurya sülaləsi Ashokanın dövründə olmuşdur. Doğrudur. İlk Olimpiya oyunları keçirilibdir 776 eradan əvvəl Yunanistanda. Riyaziyyat sahəsində 60-lıq say sistemi Şumerlərə aiddir. Eradan əvvəl 1-ci əsrdə daşdan yonulmuş darvazanın hazırlanması da bu da Hindistana aid olacaq. Qədim Roma İmperiyasının 4-cü əsr tarixinə aid olanları müəyyən edin. 4-cü əsrdir. Bizim eradan söhbət gedir. Paytaxtın Vizantiyaya köçürülməsi 330 aiddir. Parfiya dövləti ilə müharibələrin aparılması. Parfiya ilə müharibə aparıb, amma 4-cü əsrdə deyil. Mark Trayanın dövrü idi, 2-ci əsrə düşür. Getdi. İmperiyanın 2 müstəqil dövlətə parçalanması 395-də parçalanır. Bu da 4-cü əsrə düşür. Qulların öldürülməsinin qadağan edilməsi 3-cü əsrdir. Siciliya və Korsika adalarının işğal edilməsi bu eradan əvvəl 3-cü əsrdir. Pun müharibəsi başlayarkən işğal etmişdi. Cavab olacaq 1, 3. Xronoloji ardıcıllığı müəyyən edək. Kadeş müqaviləsinin imzalanması eradan əvvəl 13-cü əsr. Avropada ən qədim dövlətin yaranması Krit adasında olmuşdu. Eradan əvvəl 3-cü minillik. Bu əsrdir, qarışdırmayaq. Əsr olanda bu aid olacaq. Eradan əvvəl 2-ci minilliyə düşəcək. 2-ci minillik. Çində dəmir emalının başlanması. Eradan əvvəl 6-5-ci əsrlər. Eradan əvvəl 6-5-ci əsr düşəcək 1-ci minilliyə. Eradan əvvəl 1-ci minillik. Xeroneya döyüşü eradan əvvəl 338. Eradan əvvəl 338. Və bu da 6-cı əsr deyək. Xronoloji ardıcılığı müəyyən edək. Ən qədim olacaq 3-cü minillik 2, sonra 2-ci minillik 1, 2, 1, sonra 6-cı əsr, sonra 4-cü əsr. 2, 1, 3, 4. 2, 1, 3, 4. Cavab. Uyğunluğu müəyyən edin. Eradan əvvəl 8-ci əsr, 6-cı əsr, 5-ci əsr.
Qədim Yunanıstanda ilk Olimpiya oyunları keçirilməsi eradan əvvəl 776 düşəcək 1-ə. Afinada tiranlıq idarə üsulunun yaradılması 6-cı əsrdə eradan əvvəl düşəcək B-yə. B düşəcək 2-yə. Romada plebeylərə xalq tribunu seçmək hüququnun verilməsi 5-ci əsrdir eradan əvvəl. 3 olacaq C. Yunanistanda şəhər dövlətlərinin yaranması 8-ci əsrdir. 8-6-cı əsrlərdə yaranmış şəhər dövlətləri. D düşəcək 1-ə. Romada ilk yazılı qanunlar toplusunun qəbul edilməsi, bu da eradan əvvəl 5-ci əsrdə 12 növ qanunları olacaq 3-də. 1-ə A, D, 2-yə B, 3-ə C, Y. Mətn verilibdir. Eradan əvvəl 4-cü əsrin 30-cu illərində Yunan şəhər dövlətləri arasında başlanmış 2-ci müqəddəs müharibədə iştirak edən 2-ci Filip qısa müddətdə Orta Yunanistanda möhkəmləndi və itirilmiş mövqelərini bərpa etməyə müvəffəq oldu. Bu isə yenidən Yunan şəhərlərini 2-ci Filipə qarşı müharibəyə vadar edirdi. Yunan polislərinin taleyinin həll edildiyi bu dövrdə bir sıra, hətta keçmişdə bir-biri ilə düşmən olan Yunan dövlətləri Afina, Fiv, Megara, Korint və başqaları 2-ci Filipə qarşı böyük qoşun toplayaraq Makedoniya ilə müharibəyə hazırlaşırdılar. Nəhayət, eradan əvvəl 4-cü əsrin 30-cu illərində döyüş baş verir. Amansız döyüşdə Fiv və Afina qoşunlarının zərbə qüvvəsi darmadağın edilir. Mənbədə haqqında bəhs edilən döyüşün adını yazın deyir. Xeroneya döyüşü. Xeroneya eradan əvvəl 338-ci ildə baş vermişdi. Mənbədə bəhs edilən döyüşdə Yunanlıların məğlub olmasının səbəbini biz ümumi tarixdən bilirik ki, Yunanistan vahid dövlət deyildi, parçalanmış şəhər dövlətləri şəklində idi. Bu da əsas məğlub olma səbəbi kimi götürə bilərik. Bundan əlavə Afina, Sparta bu birlikdə yox idi, onlara qarşı döyüşmürdü, birlikdə iştirak eləmirdi. Bu da onların siyasi pərakəndəlik və siyasi birliklərinin, ittifaqlarının zəif olmasını göstərir. Əsas səbəblər də bunlar idi. Bəhs edilən döyüşün Yunan şəhər dövlətləri üçün mənbədə verilməyən nəticələrindən ikisini yazın deyir. Burada biz qeyd edə bilərik, Spartadan başqa qalan Yunan şəhərləri müstəqilliyini itirirlər. Həmin Yunan şəhərləri daxili müstəqilliklərini saxlayırlar. Əsas cavab da bunlar olacaq. Yunanistanın böyük bir hissəsi düşür Makedoniyanın hakimiyyəti altına. Bu qədər əziz dostlar, sağ olun, növbəti videolarda görüşərik.